Salam əziz izləyicilər, əziz qardaşlar, hər kəs xoş gördük. 18 iyun 2025-ci il. Buyurun baxın əziz izləyicilər. Gördüyünüz bu iki baş maşallah olsun, yanı balalı mallar satılır. Video axıra qədər baxın, hər ikisi haqqında məlumat verəcəm. Təzə WhatsApp qrup açmışam. Mənim nömrəmi WhatsApp-a yazın, sizi WhatsApp qrupa qoşum. Hər gün paylaşılan mallardan xəbərdar olun. Deməli, gördüyünüz bu birinci mal, mal sahibi dediyinə görə birinci qarna doğub. Altında maşallah olsun qəşəng dişi balası var. Mal sahibi deyir, gün ərzində səhər axşam 2 evniyə 12 litr süd verir. Kim istəsə əlaqə saxlasın, gəlsin səhər axşam 2 evniyə. Südün saxsın, yoxlasın, sonra alsın. Gördüyünüz bu yanı balalı malın qiyməti mal sahibi 3300 manatda deyir. Real alıcı olsa aşağı yeri var. Gördüyünüz bu ikinci mal, mal sahibi dediyinə görə bu da ikinci qarna boğazdır. Birinci balada 14-15 litr arası mal sahibi süd deyir, süd verib. Buyurub baxa bilərsiniz. Bir ay 10 günü qalıb doğmağına. Gördüyünüz kimi bu da sağımıdır, sakit maldır, fağır maldır, mal sahibi deyir. Gördüyünüz bu ikinci malın da qiyməti mal sahibi 3600 manata deyir. Mal sahibi deyir, iri maldır, böyük maldır. Sadəcə telefonda xırda düşüb. Hər kəsə öncədən təşəkkürlər.